Şuşada Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilən münaqişədən sonraki humanitar gündəliyin inkişafı, mədəni mühitin canlandırılması yolu ilə davamlı inkişaf mövzusunda beynəlxalq konferans öz işini başa vurub. İki gün davam edən konferansın birinci günündə yüksək səviyyəli panel, birinci plenar sesiya və ikinci plenar sesiya, ikinci günündə isə üçüncü plenar sesiya və dördüncü plenar sesiya olmaqla müxtəlif istiqamətdə çıxışlar olub, təkliflər irəli sürülüb. Azərbaycan bu günləri Şuşanı çox sürətlə bərpa edir və bu xarici mütəxəssislər, 40 ölkədən gələn xarici ekspertlər, o cümlədən UNESCO-nun, ISESCO-nun ekspertləri Şuşa ilə tanış olacaqlar və Şuşanın, Qarabağın gələcəkdə olan planları haqqında məlumat alacaqlar.